Salam oğul, anan qurban boyuna. Məzarını dizin-dizin gəlmişəm. Necə gözəl bəzənibdi mənzilin. Bura düşdü yolum, izim gəlmişəm. Salam ana, gəlməyinə sevindim. Gəl ama ki, məzarımda ağlama. Gözəl balan ölməyib ki, şəhiddir. Daşı üstə qara yaylıq bağlama. Torpaq üçün torpaq atda qalanım. Gendə qalma, dur qarşıla ananı. Öpüb qoxla, saçlarımı sığalla. Otsuz, gözsüz həsrətindən yananı. Qurban oldum o ağaran telinə, qurban oldum bu obana elinə, qurban oldum o bükülən belinə, gəl ağlayıb ürəkləri dağlama. Əvvəlki tək sarıl mənim boynuma, qalx nə olar, elə bilim yoxudur. Toy etmədim qol götürüb oynayam, indi məni sənin dərdin oxudur.